Herkese salam. ne gelmiş şey? Nizam'ın korkusuna gelmiş şey, size video çekelim. Gelmemiş şey, getir vallahi. Zorla. Ben bunu herhalde kontent çıksın YouTube'una. Allah'ım takar ne Allah'ım takar. Maksimum like edeyim, bizden bölüşelim. O şiddet işaretine sarıydı bela. Bunu başa koyarsan yakışır. Şalar bu mesle çok şeydi. Mütləq burada okuyun. Sağ olsun grup yoldaşlarım, mənim xətrimə dəymədilər və boş-boşuna bura gəldilər ki, sırf mən video çəkim. Baxın orada. Gəlir biz zooparka gəlmişik. Oturmaq istəyirəm. Amma kaldırdı, hətta otura da bilirlər. Bax, burada da oturmaq. Kaldırda otura bilirlər. Bəli, çox. Uyda. Bizim kaldırda heç oturmağa normal. Səbrəbatda belə şey görürüm ben. Baban yünek görüp. Hayda he bura. Müzakirə edirik. İkisinə fala baxırdıq. Bura kitabxanadır və kart lazım imiş. Kitabxanalar çox qəşəngdir. Çox yekədir. Mənzərəsi də qəşəngdir. Sormalı mı bize bu ne var da varymış. Gel oyna da. Bu da sinif otaqları. Son günü gedirik. Ay da çox qəşəngdir. Mənzərəsinə baxaq. Yəni bizimkindən yaxşıdır. Biz boş. Burada da çox qəşəng. Bizim universitetdə bunu kağızına yapışdırıblar, amma burada belə bir şey var. Bura seminar otağıdır məncə. Mühazirə otağına baxın. Açın bir tane adam var. Siz YouTube'da mənə baxın, özellikle mənə baxın. Sen benim kasasına yaklaşmayacağım. En ayı. En ayı. Var. Ne? Burada hiç ne görünmür. Bura geçerdi. Hatta talebelerin dersi kaçma olsun. Sonra saat durmuyorlar. Ayda he, saat bile var. Bizde yok uydu. Aha, kasını satsını çekelim. Kası dur satsını çekelim. Yok yani demedim bura gelmek için. Video için satmak zaten sen. Onu ben demedim. O Megi dedi. Megi bakar saç var. Ben kırdım ama siz yazalım zaten. Ne video görsen satırım. Ben kırdım çok. Eyni berbere geldim. Yani Leyla kimi bakıram da bu dakika ben böyle. Favorilerim yok. Bağlanmadı. Liftə qalsın sən abi. Nə olur həqiqətən? Çək qulağım, hə, nə olur. Aa, nə gəşəldi? Aha, deyəm. Düşmür, yey. Nə düşmür? Kamera çəksən.
Sen daha çekici geldin zaman konuştun ha? Bir de çekici, konserde de pul sen versen. Elim bu verir hem dememişim. Bir de gidin oran çekin gelin de karşılayırım. Tasar. Her tümden genç kız var adamlar. Ne oldu? Bir biz gidin çekin gelin de karşılayırım. Hayır, genç çekip gelmiştim. Hadi gel. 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 Travmalandım, bütün günüm travmalandım ben. Sevne niye? Niye travmalandı? Çünkü ne burada okumuram. Benim Ezgi olmuş kardeşlerim. Ezgi'ydi. Necün de ye biz. Necün de. Aa, özlerinden de size alıblar. Hiç biz siz teklif belirlemediniz. O onlar budur da. İçir, sen gel, spirtin içir de. Nasıl durum getirdin? Ezleri hakikaten çöküp. Yok, zarfa değilim, çöken beni. Ay Allah. Ben de içimizi çekmişim. Nikime pis ola. Bir golla kurban yaman arkadaşlar var. Bu belə tökür. Ayda sen var. Onun dərdində sənə gördüm. Dərd o. Nəsə də finali var sənin nəsə belə bir şey. Siz niyə əvvəldən danışmırsınız? Burası yerləşərsiniz. Siz baxın. Gel de gel. Hadi. Sen kes kasını tutma. Ben de kasım. Kasımın yanında. Şöyle bir. Ben de gidiyorum. Ayşe. Ayşe. Ben kimden ama? Nizami Korpusu hakkında ne düşünürsen? Hangi? Niye? Bu videoya bakıp oraya yazmak istedim. Niye? Erbat yedin. Aa, Azu sen ne düşünürsen? Nizami Korpusu neceydi? Bir de Samoş da kadar maraklı değil mi? Yani. Nizami Korpusu neceydi? Ben acam. Ama yaşlıydım. Tatar Nizami Korpusu... Arda daha geçen gün. Hası Nizami Korpusu neceydi? İkram. Sence? Mükemmel. Ha? Sizden getirmeye daha çok Kim diye? Mənə görə çox yaxşı idi, amma şey idi, sıxıcı. Adamları o dörd. Nizami Korpusu qəşəydi. Amma tələbələri o deyil. Yəni mühit yaxşı deyil. Bilmirəm. Sən elədin. Səmaşqadakılar daha çox gülməli maraqlıdır. Bütün oyunculardan mənfi bir xalq. Bütün oyunculardan mənfi bir xalq. Hadi özündən də bir çıxdı, değil mi? Mən də sənə deyirəm. O deyil, o deyil. Sən deyirəm. Mən də ki, sənə deyirəm. Sən deyirəm. Xası, nə olub sənə? Mən zəhəm, qohumlardan baxacaq. Qohumlar, yavallar. Görən deyirlər. Dostlaşıyor. Azizlə. Leyla da dershaneye gidiyor. Bayağı hırslı hazırlanıyor. Beğenmedi oyunu. Tata. Kimdi beğenmedi? Hırsız hazırlı. Konda oynamadı. Bir dakika gel. Ben sen seninle bir dakika. Ben Megi'den çok şüphe edemem. Mezi. Ben oyumu alırım Megi'ye. Kart. Ben de Megi'ye. Yok yok ben de Megi'ye deyirim. İki yani. İki Megi. As kart. Ayda. Ezzeydi o. Gel. Ziyan ziyan ziyan. Ay. Doktor oyunu terk edin. Aaa. Ezzeydi. Oy ya. Peki. Ama ne yapacağım? Tatlı değil ama 3 tane şey koyalım. O Fanta pisti. Yalanın gelin kaytarın. Çok yaşadım. Ben efsane diyorum mesela. Uydu, o konular necə zöksüzdü. Ay, hatta ayağımız bir dakika şeyde. Çarablarına bak. Çarablarına bak. Spider-Man zor. Hol ayağı. Ben de bu Fransa'da kalmıştım bu arada. Oyunlardan sonra bir-birimizdə xoşumuza gəlməyən xüsusiyyətlər haqqında danışdıq. Sonra da digər qrup yoldaşlarımızın qeybətini elədik. Hamının qeybətini eləyəndən sonra əzizə. Hamının qeybətini elədim.
4 ka deyil axı. 4 ka deyil. Nəfis çəkir. Çok ayıp oldu. Sen de. Heh. 15 madde tribo da almışsınız. Aç bununla bir ses kartı alın sen daha rahat gelsin her şey. 2 yıl evvel bugünü işte gelmişti Zeynep. Ve ilk defa görüşmüştük. Korona var. İndiki zamanı bilmirəm. İndi orada var ya yoksa yok. İnşallah ki yoktu. Yani eğer sağ kalmışsa ölmüşüksə də öldükdə bu videonu məzardaşıma dijital şəkildə qoyaq.